Novruz bayramıyla əlaqədar İçəri şəhərdə Qoşa Qala qapısının qarşısında təşkil olunan tədbirlər də çox maraqla qarşılanır və Sehirli Qala adlı konsert bir qədər sonra yekunlaşacaq. İndi həmən elə o ərazidə əməkdaşımız Ayşən Cümşüdova bizimlə birbaşa bağlantıdadır. Ayşən, hər vaxtınız xeyir olsun. Apavanı studiyamıza da ötürüm. Buyurun. Bəli Samirə, əhval-ruhiyyə olduqca yüksəkdir. Operatorumdan xahiş edərdim. Əvvəlcə məhz bu yarmarkanı göstərək, bax burada İçəri şəhərdə Qoşa Qalanın girişində belə gözəl yarmarka təşkil olunub. Aprel ayının 19-una kimi davam edəcək. Burada həm müxtəlif təamların dadlarına baxmaq olur, eyni zamanda müxtəlif aksesuarlar da almaq olur. Hal-hazırda bax bu gözəl möhtəşəm fonu sizə göstərmək istəyirik ki, məhz İçəri şəhərdə belə gözəl Novruz havalı konsert proqramı təşkil olunub Sehirli Qala adı altında. İki gündə artıq davam edir bu konsert proqramı və bugün son gündür, saat 9-da tamamlanacaq. Əhval-ruhiyyə olduqca böyükdür. İnsanları buradan çox gözəl əylənirlər. Burada həm yerli qonaqlar, şəhər sakinləri, eyni zamanda xarici qonaqlar üstünlük təşkil edir. Proqram öz axarı ilə davam edir. Hətta sıxlıq müşahidə olunur deyə bilərik burada. Yavaş-yavaş içərilərə doğru hərəkət edək. Bunu sizə daha yaxından göstərək. Burada ən balacasından ən böyüyünə kimi görmək mümkündür. Əsl bayram havası hiss olunur şəhərdə. Paytaxtın bir çox yerində bu konsert proqramları təşkil olunur. Eyni zamanda İçəri şəhərdə də. Bəli Samirə, bu möhtəşəm elə fonda da sizinlə sağollaşırıq. Bayram konsertində çatdırmaq istədiklərimiz bu qədərdir. Buyurun.